Höfsan kəndinə xoş gəldiniz. Hökmən onun həm evini, həm də büstü ilə sizi tanış edəcək yolumuz məhz həmin büstün olduğu hissəyədir. Ay məşəm, oram ağrıyır, buram ağrıyır. Elimin ağrısından heç gözümə yuxu getirir. Bəli, bəli, ben ağrısıyı yaman. Sevimli sənətkarımız əslən Höfsanlıdır və onların ata-baba mülkləri bax bu məhəllədə yerləşir.